Hər vaxtınız xeyir olsun xanımlar və cənablar, bizi yadına salanlar, efirdən bizə baxanlar, hər gün gecə gündüz işləyib evə çörək daşıyanlar, bekar olub başını qaşıyanlar, Stand Up Baku efirdədir! İlk iştirakçını, stand-upçını burada dəvət eləmək istəyirəm. Hər bir biz onu yaxşı tanıyırsınız. Alim Cəfər gəlir, alqışda! Salam hər kəsə, nuş olsun yemək yiyənlərə. Çox gözəl aparcımız var, danışır, güldürür İslam. Təzər isə mentollular da çıxıb İslamın, ala bilərsiniz yəni. Hə dostlar, elə olur ki, belə gəlirəm stand-up'a, elə olur ki, stand-up'ım toylardan üst-üstə düşür. O gün bir stand-up'ım qohum toyundan üst-üstə düşmüşdü. Qohum dedi ki, bəs getmə də, mənim yanımda olmalısan, toyda iştirak eləməlisən. Dedim, yox ey, o toydan alacağımı, stand-up'dan alacağımı toya yazdırasıydım. Dedi, onda qoy Azərbaycan yumoru itirməsin, get tamaşaçıları gözlətmə. Getdik və son vaxtlar belim ağrıyır bir aydır. Məni tanıyanlar bilir ki, bel ağrısından əziyyət çəkirəm. Ancaq evdə olurdum bir həftə. O yapraq tökümünə 4 dəfə baxmışam ucə. Fikir verirəm ki, Ali Rıza bəy yorulubdur. Ucə əvvəl qıza deyir ki, bala, Oğuzdan gəzmə. İndi belə istəyirsən ki, ehtinasız deyir. Bilir ki, yəni, üst qrup gəzibsə, yenə gəzəcək də yəni. Axıra kim gedəcək. Və evdə olduğuma görə Ərincəklik basıb məni. Hal-hazırda sizi də güldürmək gözümə durub, yəni. Onu da deyim bilərsiniz, zarafat edim, təbii ki, xoşdur mənim üçün. Kişilər ərincək varlıqlardır. Fikir verirsiniz, hər şey ərin. Adi bir çörək almağa biz ərinliyik. Bəzən deyirik ki, lavaş yiyim, yatım. Olur, evdə lavaş olur, lavaşı yiyib yatırıq. Amma kişilər hava qoçaqlaşır siqaret çəkəndə. Qoyur damağına, çıxır balkonu belə. Solu çəkir belə ərinə. Yerdən kağızı zadı götürür, pişiyi salır çəri. Bunu bəyək də eləyə bilərdin da sən. Burada elə bir knopka var. Siqaret ora deyən kimi bu işləyən kişi olur. Hələ kişilərin evdə nə isə remont eləməyini görmüşsünüz. Tostoran qırılır, götürür, düzəldir. Həmin vaxtda onun üzündə olan özgüvənə fikir verin. Sizdə ki, ola bilsin, xarab eləyir. Yox, bütün kişilər eyni deyil axı. Yəni, biri bacarır, biri bacarmır. Amma feni yaxşı düzəldiblər, saçın yaxşıdır. Hə, dostlar, kişilərin haqqında belə üçüncü şəxsdə danışmayın. Biz kişilərin belə danışır. Gülün, gülün. Evdə nə qədər hazırlaşmışam ki, belə danışanda səhv tərəfə yozula bilər. Maraqlı vərdişləri olan adamlar var. Bizim də dostlarımızın arasında elə adamlar var. Bir dostum var, bu nə isə başa salanda balaca teatr qurur. Gəlir ki, bax, Zülfüqar elə bir ki, məndən borç pul istədi. Bax, elə bir ki, Zülfüqar sənsin. Zülfüqar məndən 200 manat istədi. Tural da deyir ki, axşam mən də səndən istəmişəm. Ceyhun da bu barədə məlumatı yoxdur. Belə hamımıza rol verir, orada oynayırıq. Yəni, bəzən sözzat verir bizə. Elə adam olur ki, deyir ki, tutaq ki, sənin 1 milyonun var, sənin də 1 manatın. O, bu adam belə məzarı qarşı nə olur? Qoy, mənim də 500 milyardım olsun da. Belimin ağrısı çox pisdir, yəni bunu deyim sizə, kasıb xəstəliyi tapmışam. Yəni, bel ağrısı kasıb xəstəliyidir. Yəni, inanmıram ki, Joe Bidenin beli ağrıya. İnanmıram o ağrıya. Bel ağrısına əziyyət çəkirəm, belim hava ağrıyıbdır. Yasa gedəndə. Deməli, bir dənə yaşlı iş yoldaşımız var idi. Rəhmətə getdi. Getdik bunu yasını, rayona getmişik, kənddir. Oradan özümüzü yığmışıq ki, girib bu təmkinlə bir başsağlığı verəcəyik. Müdür qabaqdan gedir, belə draf palto geyinib, belə səliqəli qalsıqsat. O viddən gedirik belə. Kənd yerlərində də evin iki dənə girişi olur. Biri əsas girişi olur, biri də böyrədən ot tayasının yanından. Sən demə, çəri yekə çoban iti bağlayıb, işlər ağqarı olur. O təmkinlə belə gedirik. Ayağımızı darvazadan çəri qoyan kimi it aşağıdan belə həv, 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 həv. İnandırım ki, sizi təmkin belə çıxdı, getdi qabaqdan üzümüzdə olan şey. Bir dəfənin də arxasında xoruz düşübdür həyətdə. Arxasını belə divara diribdir. Belə-belə.
Xala, Allah rəhmət eləsin. Allah rəhmət eləsin, xala. Aa, nə məcburdu. Və it bizi elə qorxuzdu ki, mağarın ağzı bizim o prosesin getdiyi yerə baxırdı. Oradan elə bir ki, Çaykovskinin Quy Gölü baletinə baxırdılar. Yer palçıq. Təmiz hamı yıxıldı. Deyirəm, iti niyə bağlamışsınız? Deyir, bağlamışıq, zinciri uzundu. Belə qarqara düzəldirlər. Deyirəm, it dirəkçi inşaatçılara qədər gələr ya arxamdan. Yəni, bu nətər it bağlamaqdır? Qoyunları da satıblar, bu qoyun itidir. Yəni, bunun vəzifəsi qoyun güdməkdir. Qoyunları satıblar, it boşluğa düşüb belə. O adam işdən çıxandan sonra hamının əl-əyağını yiyir, belə. İt belə fikirləşir, yəni qoyun olsa güdərdim da mən, bir o kafəyə girib. Oturub fikirləşəsən ki, gör, riyaziyyatdan həll eləyirsən ki, mən görüm, nə qədər qaçsam bu it məni tapa bilməz. Müdürümüz də çox belə şey adamıydı. Zəhimli adamdır, çox zəhimli. Müdür var ki, ağzını kəsər yox da, deyir, bala, onu elə eləməyin, eləmirlər, üstünə düşmür. Bu müdür çox zəhimli adamdır. Həyətdən yas yerində karalyok qırdı, ağız büzən karalyok. Karalyokun duxu çatmadı onun ağzını büzməyə, yəni, elə adamıydı, ha. Oturub gələk, iti deyirəm, oturub gələk hesablayasın ki, mən hara kimi qaçsam bu it məni tapa bilməyəcək. Mənim də riyaziyyatım çox zəifdir. O deyirlər ki, təhsilə ayrılan sərmayə batmır. Ataları səhv çıxardan adam mənəm. Axırıncı puluma, 5 manatıma riyaziyyat kitabı aldım, qəbul imtihanında 0 yığdım. Yəni, neçə vaxt təhsil haqqı ödəmişəm ona görə. Axırda kitabı satdım, pulunu aldım, dedim, aha, təhsilə yatırılan sərmayə batmırmışsən demə. Və riyaziyyat hazırlığında kim olub burada? Hə, siz olmuşsunuz. Girirdim riyaziyyat hazırlığına. Bir saat X axtarırdıq orada biz. Aa, nə qədər adam X axtarar. Axırda müəllimə deyirdim ki, ay müəllim, bunu əl altına qoyun da, yəni, hara kim axtaracaq? Əvvəldə X burada olur. Misalın əvvəlində. Eləyə gedir, X uzaqlaşır. Sonra onu tapa bilərsən sən X-i. Ən gözəl fən ədəbiyyat idi. Yəni, o üçüncü qrupu idim. Oradan çıxıb ədəbiyyat dərsinə girirdim. Rahat, Molla Pənah Vaqifin şeiri. Zülf yanında tökülübdir tel nazik, ağız nazik, dodaq nazik, dil nazik. Nə isə ikisindən veribdir? Qızın puxağı yerində, bədəni, hər şey yerində, çox rahat. Və tarix dərsləri var idi. Tarix dərsində Rəvvadilər dövləti vardı, Şəddadilər dövləti yadımıza gələr. Oxuyurdun, belə həvəslə oxuyurdun, qan eləyirdilər, vərəqi bu tərəfə keçirdin ki, uduzdular. Elə qanım qaralırdı həqiqətən, mən onu fanatlıq eləyirdim. Və uşaqlar sizdə keçəndə tarix dərsini yaxşı qavramırdılar deyənə. Müəllim bir neçə dərs həmin şeyin üstündə qalırdı elə bil ki. Parfiya midya müharibələri dərsidir, 5 dərs qalmışıq. Parfiyalılardan midyalılar belə oturublar ki, ay, bunlar havaq da qədər, barışırdılar. Ha, vəziyyət ora gedirdi ki, bəlkə barışaq bunlar gedəsi deyil. Hə, dostlar, arada belə yığışmaq lazımdır. Hə, siz bir dənə haşiyə çıxaq. Alqışlı, niyə siz onu saxlamayın? Olmadı ki. Gələndə bayaqları Mürsəl yaxşı dedi. Azadlıq radiosunun o reportajları oldu Ermənistanla. Qafan rayonunun Çakatel kəndində yaşayan Gevork iddia edir ki, onların postları bu tərzdə şeylər, orada müsahibə verirlər. Bir dənə burnunuzun erməni qız danışır ki, Azərbaycanlılar gəlib burnumuzun dibinə kimi soxulublar. Ha, sizin burnunuz uzun deyib, biz sərhəddə dayanmışıq. Hə, buradan dövlətlər deyirlər, onlar zarafa deyil. Lichtensteini deyək bir dənə xarş. Son vaxtlar ölkədə, regionda geosiyasi vəziyyət qarışıb da bildik ki, yəni. Yəni, bu geosiyasi vəziyyətin qarışığında mənim qrip olmağım heç yerinə düşmədi. Niyəcə? İran əzələ nümayiş elətdir. Olar İran. Nəsə olan kimi texnikaları yığırlar Araz çayının qırağına. O tankları dala qabaq eləməkdən qıracaqlar bir gün. Yığırlar, qaytarırlar. Yığırlar, qaytarırlar. Yəni, buradan demək istəyirəm ki, neçə il qoynumuzda İran bəsləmişik. Dostlar. Müsəl, dedim, ürəyin yerinə gəlsin. Ürəyin yerinə gəlsin. Sağ olun, dostlar. Maestro Ceyhun əməkdarı hava qalıb, bilmirsiniz də. Söz zadı qutarıqda. Sağ olun, sağ olun. 20
pound of weed in a cheap black scandal bag. You sit in a vamba crony head a black rag. Who are the talks them with a bottle? Alim Cefere'le bir alkışlar gelsin dostlar. Ben sahnenin arkasında ölmüşüm gülmeyden. Siz gülmürsünüz. Bu yakınlarda bizim Cemil dostumuz var. Tanıyırsınız ifaçı, stand-upçı Cemil Məmmədli. Buradan salamlayıram. Cemil beni gördü bu yakınlarda. Deyir, İslam, sənə ait bir mahnı çıxıb eşitim. Sən mənə isi deyirlər de, isi. Dedim, o ne mahnıdır? Deyir ki, başka birisini sevə bilməzsən. Dedim, hə, Cəmil, sən deyişdim, sən sandığı aid mahnıda çıxıb. Dedi, nə sandığı? Dedim, eşitmə, sən Namiq Qaraçıxırlı oxuyub. Dedi, elə mahnı var. Dedim, bir zaman şirin sandığım, o yanaqlar mənim deyil. Nəsə, söhbət burada bağlandı və çox danışmaq istəmirəm. Növbəti iştirakçını burada dəvət etmək istəyirəm. Emil Dalivalov gəlir. Çox çəkdik duman, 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 duman. Çok çektik duman, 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 duman. Senin sevgin yalan, yalan. Hep yollardayım like paran. Amiya salam. Benim adım Emil'dir, ben Pasolka'da yaşayıram. Pasolka çok kriminal yerdi. Eğer siz de Pasolka'nı görmek istiyorsanız, pişilerin dalıca düşün. Çünkü pişiler Pasolka'ya ölmeye gedirlər. Pasolka çok maraqlı yerdi. Bu yakınlarda markete girdim. Özüme pişenya aldım. Elə marketin içində də piçenyanı açdım, dadına baxdım. Çox xoşuma gəldi. Satıcıya dedim ki, bəs çox dadlı piçenyadır. Lap elə sovetin vaxtında olan piçenyaların dadını verir. Deyir, abala, o piçenya elə sovet vaxtından qalıb. Gördüyünüz kimi arıqam, brutal deyiləm. Ama bir dəfə internetdə oxudum ki, arıq oğlanlar əgər brutal olmaq istəyirlərsə, saçlarını kəsib başını keçəl eləyirlər. Mən də bunu oxudum, sabahsı gün saçımı kəsdim, başımı keçəl elədim. Amma dostlarım elə bildi ki, mən ağır xəstələnmişəm. Arıq və keçəl. Sonra da gördüm ki, Instagramda mənim şəkilimi paylaşıb, artdan kart nömrəsini qoyub. Əslində, mən uşaqlıqdan arıqam və valideynlərim mənə kökəldirmək üçün hər yay nənə gilə kəndə göndərirdilər ki, nənəm orada çoxlu ət yeməkləri pişirsin və mən kökəlim. Və mən fikir verirdim ki, hər dəfə kəndə gedəndə toyuqlar mənə görüb gizlənirdi. Qoy mənə görüb sifət edirdi ki, ayda yenə gəldi də. Nənəm çoxlu yemək pişirirdi, amma mənim yeməklə çox da aram yox idi, deyə az yeyirdim. Və o birisi yeməkləri tulamamaq üçün nənəm özü yeyirdi. Və ona görə də hər yayın axırı mən yox, nənəm kökəlirdi. Mən Gürcüstanlıyam, bizdə oğlanlar tez evlənir. O qədər tez evlənirlər ki, bəzi oğlanlar heç kiçik toy eləmirlər, sırazı böyük toy keçirlər. Çox zarafatçıl insanam. Dostum asmatikdir. Bir dəfə zarafata onun inqalatorunu gizlətdim. İnandırım sizə, zarafat dostuma o qədər xoşuna gəlmişdi ki, az qala gülməkdən ölmüşdü. Ən zəhləm getdiyi filmlər Hind kinosudur, Hind kinolarıdır. Misal üçün bir dəfə Hind kinosuna baxıram və görürəm ki, baş roldə oynayan qəhrəmanın alnından güllə ilə vurdular, amma qəhrəman ölmədi, sadəcə incidi. Güllə ilə bir onun başına yox, xətrinə dəydi. Mənim sevgilim var idi. Nəyə görə var idi? Çünki biz ayrıldıq. O mənə xəyanət elədi. Bilirsiniz, hardan bildim ki, sevgilim məni aldadıb. Xəyanət elədiyi gün yataqda oğlanla video çəkib, Instagrama paylaşdı. Məni isə bloka atdı. İndi blokda dayanmışam, qaqaşı gözləyirəm. Qaqaş bloka çatan kimi deyirəm, neynirsən burada? Deyir, Burad, qız mənə də bloka atıb, deyəsən, təzə video çəkir. Əslində, mənim sevgilim var. Məndən 10 yaş böyüdü. Mən onu çox sevirəm, çünki Instagrama video paylaşmır. Mən onu çox sevirəm, biz çox mehribanıq. Amma dostlarım mənə lağa qoyur.
deyirlər ki, bəs sən Emil qadının sözü ilə oturub durursan. Buradan onlara demək istəyirəm ki, mən qadının sözü ilə oturub durmuram. Mən böyüyün sözü ilə oturub dururam. Elədir ki, böyün sözünə qulaq asmayan böyrə-böyrə qalar. Böyük olan yerdə kiçik danışmaz. Böyük dağa qar yağmamış, kiçik dağa sıra çatmaz. Çox sağ olun, təşəkkür edirəm, görüşürüz. Çox çəkdik, duman. Özümü Türkiyədən gələn müğənni kimi hiss elədim, mahnının da səsini almır. Qardaş Türkiyədən də qonağımız gəlib, eşq olsun, salam deyirəm səni qardaşım. Xoş gəlib, səfa gətirmişsən. Səfanı ki, yaxşı gətirmişsən, səfa buradadır, birazdan çıxış eləyəcək. Emil Dalibalova bir alqışlar gəlsin. Və bu gözəl məkana bir hola bir alqışlar gəlsin. Bir hol rəhbərinə Namiq Novruzova bir gürültülü alqışlar qəşək. Və bu gürültülü alqışlardan sonra sözü qudalara vermək istəyirəm. Özümü tamada kimi hiss elədim. Və bir şey nəzərdə çatdırım ki, bir çoxları stand-up akuda iştirak eləmək istəyir. Bura bu səhnəyə çıxmaq istəyirlər. Amma onu demək istəyirəm ki, həmən insanın istedadı olmalıdır, bacarığı olmalıdır, çox istedadlı olmalıdır. Yəni tapışla, mapışla, yəni tapışırıqla, telefon zənginlə belə şeylər ola bilməz. Üzr istəyirəm. Bəli. Aycan. Səfa, baş üstə. Səfa, Mehdi, gəl. Səfa, Mehdi gəlir. Bilməm nə oldu, qoydu məni, getdi sevgilim. Bilməm nə oldu, qoydu məni, getdi sevgilim. Ağlar gözü ilə aşığı tərk etdi sevgilim. Ağlar gözü ilə aşığı tərk etdi sevgilim. Ağlar gözü ilə aşığı tərk etdi sevgilim. Sevgilim. Əvvəllər insanlar bir-birləri ilə məktublaşanda məktubu göyərçinin ayağına bağlayıb uçurarlarmış. Sevdiyi adama məktubu yazıb ayağına bağlayıb göndərir. Üstündən illər keçdi, texnologiya inkişaf elədi, telefon çıxdı və biz telefonla indi yazışırıq. Bəzi adamlar yaxşı ki, o vaxt danışmayıblar. İndi biləcəksiniz hansı adamlardan deyirəm. O, belə adamlar var, salam göndərdi, necəsən göndərdi, sual göndərdi. Nə var, nə göndərdi, var göndərdi, yox göndərdi, sual göndərdi. Bax, göyərçin nə var, nə yoxda başını buraxardı. Yəni, mən bağışda. Göyərçin yolda ölər, get, gəl, nə var, nə yox, necəsən, neysə, nə var, nə yox. Bugün, xoş gəlmişsiniz. Heyvanlardan danışacağım sizə biraz. Heyvanlardan danışacağım deyirəm, deyəcəm ki, gecə 2-dən 3-dən sonra belə SMS-lər olur, gecə 3-də, 2-də SMS-lər olur, neynirsən? Yatmışam. O deyir ki, uzanmışam. Sən neynirsən? Bu yazır ki, mən də uzanmışam. Sonra o birisi yazır ki, necə uzanmışsan? Bu birisi deyir ki, belə uzanmışam. Sən necə uzanmışsan? Bu deyir ki, mən də belə uzanmışam. O da buna yazır ki, əynində nə var? Deyir ki, əynimdə bu var. Bu yazır ki, bəs səndə nə var? Bu da deyir ki, məndə də bu var. Bax, bu məndə də bu var deyib şəkili atırsan ona. Təsəvvür edin keçmişdə, məndə də bu var deyib şəkili çəkirsən, bağlayırsan göyərçinin ayağına və uçurdursan. Yəni, bu göyərçin yarı yolda haradasa düşsə, bu sülh qoşu olmayacaq. Bu dəqiqdir ki, bundan sülh quşu çıxmayacaq. Bir də Şotland pişiyi var, Misir pişiyi var. Niyə Azərbaycan pişiyi yoxdur ki? Yəni, mənə maraqlıdır. Azərbaycan pişiyi olsa necə olardı belə, misal üçün? A, piş, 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 a, piş, nə gözəl pişirsən, a, miyam, miyam. Miyal deyil də, brat. Miyal deyil də, biraz ehtiyatlı olaq da. Mən Keçlədə qalıram. Keçlədən bir nəfər mənə zəng elədi ki, Səfa, bir dənə pişik var, vegandır. Bu qədər. Bir dənə pişik var, vegandır. Dedim, onu gətir bura. Nəsə, verdi mənə pişiyi, buraxdım həyətə ki, otdasın.
İndi bunu bırakmışam həyətə. Bak, pişiyi gətirdi, pişiyi belədi. Pişiyi bıraxdım həyətə, belə baxıram, necə qoymuşam, elə də qalıb belə. Getdim işimi gördüm, getdim yazılarımı yazdım, pozdum, gəldim pəncərdən baxdım, yenə belədi. Qabağından şişan keçir, nə bilim, üstündən quş uçur, nə bilim, hər şey baş verir, bu belədir. Birinci başa düşdüm ki, yox, bu, məncə bu məni aldadırlar, bu vegan pişik deyil. Sonra bir gündə oynan bir yerdə qaldım, başa düşdüm ki, bu pişik əsil ot sevən pişikdir. Həmin o pişikdə, miyal deyil də, brat. Bir də Avropada belə bir şey yaranıb. Pişiklərin psixoloqu var. Yəni, necə mümkündür də pişiklərin necə psixoloqu ola bilər? Yəni, təsəvvür edirsiniz, bu divan, həmin o məşhur divan, pişik uzanıb orada belə. Yəni, psixoloq orada nə deyə bilər? Özünüzü necə hiss edirsiniz? Bu pişikdir də, bu danışa bilir. Maksimum belə edəcək. Quyruğunu bir dənə belə. Ya, yaxşı, danışır. Tutaq ki, danışır. Nə danışacaq? Bax, mənə danışın, hər şeyi danışın. Mənə xahiş eləm, danışın. Pişik belə edir. Nəsə özümü, məncə, çox yalıyıram özümü. Elə şey olar. Bir də, Avropadan indi keçmişəm Yaponiyaya. Yaponiyanı bir balaca belə araşdırdım, elədim. Yaponiyada sosial vəziyyət o qədər yüksəkdir ki, insanlar yaşamağa o qədər çətindir ki, uşaqlar uşaq dünyaya gətirmirlər. Yaponlar it saxlayırlar və itləri çox sevirlər. Yəni, Yaponiyada sən bir nəfərə yaxınlaşıb desən ki, sən mənimlə it kimi davrandın, bu komplimentdir. Yəni, konkret kompliment, amma Azərbaycanda belə deyil. Azərbaycanda it göstəricidir. Yəni, mənfi bir göstəricidir. İt oxşayırsan. Qaynanam it kimi hürür. Yəni, mən fikirləşdim ki, bir Yapon bir qızla evlənim. Rahat da, yəni, ailə münaqişəsində heç nə olmayacaq. Yəni, rahat. Yəni, bir-birimizi söyləyəcəyik də. İt oxşayırsan, zat, it-mit, əla. Bir də mən it saxlayıram, neçə dəfə danışmışam bunu. Yo. İt saxlayıram və it... bir dostum zəng elədi ki, təzə bir it götürmüşəm, sən də it saxlayırsan. Onlar buna bir neçə gün baxasan, dedim, problem yoxdur, göndər gəlsin. Birinci itin əşyaları gəldi. Yəni, biz iti necə görmüşük də? İt harada olar? Həyətdə, bir dənə Sofi üçün bir dənə belə tikmişik daxma kimi yer, orada qalır, həyətdədir. Bu itin əşyaları gəldi. Oyuncağı, nə bilim, yastığı, yorğanı, yeməkləri, suyu, nə bilim, hər şeyini göndərdilər. Mən Sofiyə dedim ki, Sofi, indi bura bir alabay girəcək. Ehtiyatlı ol, hər ehtimala özümüzü yaxşı aparaq, belə rahat giyindim kaçdımdan, zatdan. Qapını açdım, gördüm dostum, dedim, bəs itanı. Buradan belə bir şey çıxartdı, belə. Tüklü bir şey çıxartdı. Yox, itə doxşuyurdu. Bilirsiniz nəyə oxşayır? Elə bir ki, tarakanla itin cütləşməsindən belə bir şey yaranıb. Baxdım buna, baxdım bunun əşyalarına, baxdım Sofiyə. Sofini qoydum qabağıma, dedim ki, Sofi, mən bu fani dünyada sənə bir gün göstərmədim. Mən öz səhvimi başa düşürəm. Bundan sonra dırnaq tutanımız ayrı olacaq. Narahat olma, dırnaq tutanımız ayrıdır, Sofi. Bir də belə adamlar var, deyir ki, biz uşaq dünyaya gətirmədən öncə biz hələ sınamalıyıq, bir heyvan saxlamalıyıq. Yəni, sən balaca mamedi həyətdə boynuna ip taxıb kimi sözünə fas elətdirəcəksən? Yoxsa evdə sən mamedlə belə lazerlə oynadacaqsan mamedi? Yəni, bu nə anlayışdır? Bir də belə insanların bir ixtirası var, belə ördək səs çıxarır, belə... Bax, burada nə deyirsən? Bəlkə sən söyürsən, getmirsən bir gölə, belə, durmursan belə, görsən ki, gəlmir, heç bir ördək gəlmir. Ördəklər də o tərəfdə otduqda belə edir, axmaq yenə gəldi, boş-boş danışacaq da indi.
Bir de hörümçək. Hə, hörümçək. Hörümçəklər bilirsiniz də görümsünüz də necə gözəl tort toxuyurlar. Yəni evdə belə qıraqda zadda tort toxuyurlar. Hörümçəklər onu belə arxadan ipləri çıxarırlar, belə gözəl gözəl hörürlər. Mən fikirləşirəm ki, nə yaxşı olardı ki, bizim bəzi ustalarımız hörümçəyə oxşayardılar. Məsələn, sən gəlmisən ki, Mamet, nə gözəl evdir. Qardaşım materialda əziyyət çəkib, ha. Yaxşı, yaxşı. Bütün bunlar zarafatdır. Mən heyvanları sevirəm. Özümün də itim var, pişiklərim olub. Mən düşünürəm ki, biz hamımız təbiətin bir parçasıyıq. Mən bilirsiniz də, mən dəliyəm. Çox sağ olun. Əla zal idi. İnanıram ki, ürəyiniz oldu. Bilməm nə oldu, qoydu məni, getdi sevgilim. Bilməm nə oldu, qoydu məni, getdi sevgilim. Ağlar gözüyle aşığı tərk etdi sevgilim. Ağlar gözüyle aşığı tərk etdi sevgilim. Səfa Mehdi. Həmişə üzvüz gülsün, üzvüzdə belə səfalı gülüş olsun. Bu yaxınlarda dəhşət tıxac var idi. Ayaqla işə gedirdim. Gördüm yolun kənarına, bəli xanım deyir həmişə kimi, mənlə ayaqla həmişə gedir, sağ olsun. Yolda həmişə məni ötürür, rastlaşırıq anla. Çox gözəlsiz. Bəli, yadımızda qalır nədir? Vaxt gələcək yanımda qalacaqsan. Sizə deyim ki, işə gedirəm zər-zər, gördüm yolun kənarında bir dənə qaqaşla qız, əl-ələ veriblər, qəşəng belə hava ala-ala gedirlər özləri üçün. Qız deyir ki, əzizim, vaxt gələcək biz evlənəcəyik. Oğlan deyir, bəli. Biz evlənəndən sonra da belə gəzəcəyik. Oğlan da qayıt deyir ki, ərin qoysa gəzəcəyik. Və belə söhbətdən sonra da bilmədim, nə oldu, işə tələsirdim. Axırı bilmədim necə bitdi bu söhbətin. Növbəti iştirakçını dəvət eləmək istəyirəm. Səbuhi Bayramov gəlir. Yeah, yeni roli ve patek çünkü çektik geziye çari beni seçecek çiçek kırıp çevirek üzerimden iki tek gözde çekmek ve börek in the bando in the trap money power and respect. Rast, tamam ekibi de özümüzü alkışlayak. Teşekkür eylem. Semender benim yegane fanatımdı. Teşekkür eylem Semender'e. Üreydi Semender. Bugün nədən danışacağam? Mən hər dəfə əgər stand-up-larıma mütəmadi baxırsınızsa, ətrafımızda 10 dost tanışlardan danışıram, müşahidə edirəm. Ona görə çox adam çalışır, mənim yanımda nəsə başqa bir şey eləməsin. Hə, hamınız, mən danışdığım hekayələrdə hamımızın ətrafımızda elə dost tanışlarımız var. Bugün bir nəfərdən danışacağam və alimə bir şad xəbərim var. O adam alimdən də kasıb olub uşaqlıqda. Bir alimi alqışlayaq zəhmət olmasa, yəni ondan da kasıb adam tapıldı. O deyir ki, biz o qədər kasıbıydıq ki, başqasının atası pəncərədən uşağını yeməyə çağıranda mənim atam ağacın üstündən çağırdı, meyvə ağacından ki, gəl bir qismət də sən ye. Yəni, birazdan sezon qutarır, yəni mədəndə bir şirə olsun. Yəni, o dərəcədə kasıb olur, amma kasıblıqdan danışmayacağım. Çünki kasıblıq, bilirsiniz daha, sırf alimin mövzusudur, təsdiqləyib notariusdan pes atdı zaddı və kasıbı ayı tutuqa deyən kimi biz onu patent veririk. Dünyada yeganə alimdir ki, kasıblığı yəni, kəşf eləyibdir. Mən onun pis manyeralarından danışacağım. Mən sizə nəyə deyim? Sizin də ətrafınızda bəlkə elə bir adamlar var. Bu adam bilirsiniz, birinci minusunu deyim sizə. Adam harda, yolda, küçədə sok qutusu görür, qaçır onu partlatmağa. Var elə tanışınız. Sok qutusu görən kimi qaçır, qaça-qaça bir dənə cumbultu ilə. Bu xəstəliyidir bunun. Mən ona 50 dəfə demişəm ki, ay kişi, eləmə də, bunun bir günləri problemi çıxacaqdır. Deyirəm, onsuz da boşdur da. Dedim, bir gün kimsə Karolevski astav qoyacaq orada. Ağzına kimi dolu. Olur, o dayanacaqda dayanırsan, fikir vermişsiniz. Bu qanundur da. Siqreti təzə yandırırsan, avtobus gəlir. Bu boyda Karolevski atırsan qırağa. Bu da kimsə nəsə gəlib eləyibdir. Dobru bir dənə ərik. Ərik soku orada. Bu mənim yanımdan qaçdı onu partlatmağa. Mən usbet eləmədim. Yanımdan bir dənə xala keçdi. White Party-yə gedirdi deyəsən. Ağ, ah, bax. Ya da qayıdırdı o partidən. Qanı qara. Mən usbet eləyib deyənə kimi onun ayağında açıldı. Mən sizə nə deyim? Nə bilim, balı. O ağ şalvanın üstündə sarı-sarı ləkələr. Xala bilirsiniz kimi oxşuyurdu? Yaralı bəbiri oxşuyurdu xala. Sarı-sarı, üstü, başı. Xala ona nələr dedi. Yəni, mən dedim, ondan sonra tərgidər onu partlatmağa. Yox, tərgitmədi. İndi yığır salafanı aparır, gedir evdə hamamda partladır. Zarafat elə. Hə. Bunun bir dənə minusu var. Bu adam çox rahat adamdır. Yəni, avtobusda gedəndə, biz balaca yığışdıraq, ictimai yeriz. Bu rahatdır. Nəyi danışım? Harasa bir
10 ildən çoxdur bir söhbət var. Bu unitaz alıb evə. Deyir ki, avtobusla aparaq. Deyirəm ki, başına dönüncə taksi ilə aparaq. Deyir ki, imkan yoxdur. Minmişik, uzun sözün qısası, unitazla minmişik avtobusa. Adam unitazı qoydu və oturdu. Deyirəm, ha, eləmə də, ya. Mən utanıram, ayıbdır da. Yəni, bu rahat adamdır. Oturub unitazda, ortadan bir qaqaş mindi. Döndü bunu gördü ki, qaqaş təndidi ki, bu avtobusda bu nə gözəl şərait, bu nə şərait, bu nə avtobusdur. Qardaşdan nə rahatçılıqdır bu, nə gözəl oturubdur. Və ən pisibisiz nədir? Buna tez-tez atası zəng eləyir. Götürüb belə, gəlləm də ölürsən orada, gəlləm də ölürsən. Deyirəm, ay, zəmsə atıba demə də. Yəqin ki, unitazı vacib işi var qardaş, bunu o avtobusda demə də. Çatdıq onların dayanacağına, o qədər alışmışdı ki, hekayəyə girmişdi, mövzuya girmişdi ki, unitazdan duranda şey axtardı, baçokun yerini axtardı ki, suyu çəksin. Deyirəm, ay, unitazı götürdü şey, biyabırçılıqdır. Sonra bu adamda bir dənə də xəsiyyət var. Bir ara bu it verdilər buna, pay özü də nə? Pitbull. Deyirəm ki, sənin dolanışığından pitbullun dolanışığı düz gəlmir. Sən özünə yemək tapa bilmirsən. Sən bu pitbullu dolandıra bilməyəcəksən. Qayıt ki, a, pitbulldur da, bu əsl ev itidir. Bu pitbull həddən artıq ev iti oldu. Bilirsiniz nədir? Bu evdə qalırdı, bu qorxusundan çöldə qalırdı. Pitbulla nə eləmişdisə, ciddi deyirəm. Bu çöldə qalırdı, dostda, tanışda, bu pitbull evdə qalırdı rahat şəkildə. İti niyə götürərsən özünə ki, səni qorusun. Bu özünü itdən qoruyurdu. Deyirəm ki, sən neynəmsən o pitbulla? Deyir, YouTube-da bir dənə şey gördüm, rolik. Yem götürdüm, bir əlimə bir dənə qoydum, görmüşsünüz o roliki? Bir əlinə də bir qışma. İtlər cırnıyır, ha, elə şey, deyim sizə. Deyir, belə açdım, bu pitbull birini yedi, sonra ovcumda bunu gördü. Deyir, nənəm əlimi pitbullun ağzından zorla çıxartdı, deyir. Əlim deyir, belə indi deyir, bir əli qışmalı girəm, qorxur itdən. Mən ona deyirəm ki, yalnız sən ney deyir, sənin xarakterindən o it saxlamaq heç vaxt düz gəlmir. Bir də özünü, vajını, şey persona sayırdı. O yaxşı, egosu çox yaxşıdır. Amma o deyil. Yəni, niyə mən deyim o deyil? Onun telefonu bir dəfə məndə qaldı. Bir həftə bir köpək oğlu zəng elib onu soruşmadı. Heç kimə lazım deyil. Bir dənə zəng elədilər, o da bankdan. Borcu var idi. Camadın atası nə qoyar? Mülk qoyar, pul qoyar. Bunun atası buna bank qoyubdu. Yəni, miras olaraq bank qoyubdu. Bunu tam səmimi şəkildə indi hələ bəlkə də ödəyir. Bunun telefonu götürməmək xasiyyəti var. Var elə tanışlarınız sizin? Bunda vardır, dəqiqdir. Misal üçün, bir dənə xasiyyəti var, səssizə qoyur telefonu. Hamımız qoyuruq səssizə, rahat danışaq. Amma bir dəqiqədən bir telefona baxır. Deyirəm, amma bunu açıq qoy, onsa sənə zəng eləyən olmayacaqdır. Yox da, birdən zəng eləyərlər. Adamı yığıram, götürmür. Və ev telefonlarını bilirəm. Yığıram ev telefonunda, uşağı da örgədir. Deməli, proses nədir? Yığıram, uşaq götürür. Deyirəm ki, alo, deyirəm, salam. Atan evdədir? Trubka tıq, çıq, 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 gözləyirəm. Çıq, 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 qayt. Kimdir soruşan? Səbuhidir və demək istəyirəm ki, hansı səbuh? Uşaqdır. Tıq, çıq, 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 nəsə oldu? Tıq, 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 qayıtdı. Atam evdə yoxdur və ad boy verir. Uşağı da belə örgədir və ondan sonra onu yığırsan, zanik gedir. Bilirsiniz də ev telefonda çorunu siyahı atmaq nətər olur, bilirsiniz? Telefon qırağa qoysan və sən qara siyahıdasan. Lüboy adam zəng vursa, qara siyahı, ev telefonunun qara siyahısı budur. Amma bir xasiyyəti var ki, özü zəng vurur. Amma pis momentdə zəng vurur. Var elə tanışlarınız, telefonu vacib iş görürsən, zəng eləyir. Sən ad boy vermək istəmirsən ki, işini və iki zəngdən sonra dayanır, bu dirənir. Xəstədir, zaryatka, var elə tanışlarınız, zaryatka ölənə qədər zəng eləyir. İmkan tapıb ona səs attım bir üç dəqiqəlik. Bilirsiniz də səs atanda ortada zəng gələndə səs gedir. Düşdü qara karzinə vurdum, əsəbimdən telefonu söndürdüm. Yəni xasiyyəti budur. Adam bilirsiniz nəyini? Bir dəfə səhv kontur vurub, 10 manatlıq. Mənim yanımda yığıb operatoru, deyirəm ki, ehtiyac yox, deyir, yox, yox, ürəyim partlayar, 10 manatlıq səhv vurmuşam. Operator xanım deyir ki, buyurun, sizin nömrəniz nədir? Tutaq ki, bunda 749-78 filan. Deyir ki, bəs səhv vurduğunuz nömrə, səhv salıb vurduğunuz nömrə hansıdır? 321-38. Heç biri düz gəlmir. Deyirəm, sən nətər səhv sala bilərsən? Bu rəqəmin biri də oxşamır birinə. Özünün unikal nənəsi var. Çox gülməli, şirin, yeməli nənəsi var bir dənə. Nənə bilirsiniz nətər nənədir? Bir ay bundan qabaq evlərində girmişəm evlərinə, yemək qoyub qabağımıza. Deyirəm, nənə, Wi-Fi var, nənə nədirsə yaxşıdır. Ay, nəyi vermişəm, onu da yiyə də, sən də sağ olmuş. Olanımız budur. Deyirəm, ha. Cəmat Marsa uçur, kosmosa uçur, arvada örgət Wi-Fi var, bir şey var, deyir, lazım deyir.
Bilirsiniz necə duzlaşır nənə ilə? Deyir, nənələr onun üçün yaxşıdır. Nənə aparatı var, qulaq aparatı. Təzə alıb. Nənə qoşur qulağına, deyir, sakitçilik düşür. Gəlirəm, nənə başlayır, nənənin yanında dayanıram, deyir, başlayım yalandan beləməyə. Deyir, nənə belə, bunu zibili təzə düzəltmişdim. Buna nə oldu? Nənə getdi. Yəni, bu tip xəsiyyətli adamdır. Bir də bunun, bir şey deyim, ən böyük problemi zorabdır. Bu kişilərin hamısında məncə zorab problemi var. Və bunun ən böyük arzusu bilirsiniz nədir? Ömür boyu zorab alır bir dənə. Ömür boyu. Və ən böyük arzusu bilirsiniz nədir? Dünya inkişaf eləyib, amma hələ də rulonla zorab çıxmayıb. Razısınız o qara salafan rulonu. Nə olar, hə? Bir rulonu aldın, zırt çıxartdın, götürdün. Zırt çıxartdın, götürdün. Əslində düz deyir, olan deyir də, gəlin razılaşaq. Və bu bilirsiniz nə edir? Unikal, çox unikal adamdır. Kim əli cibində pul saya bilir çıxartmadan? Bu sayər. Bilirsiniz proses necə baş verir? Məsələn, deyirəm ki, mənə 20 manat verə bilərsən. Bu əlini salır cibinə, belə bir şeydir. Və gözü bilirsiniz nəyə oxşuyur? Monitoru görürsünüz, kazinoda belə dartırsan, rəqəmlər gəlir. Burada mən manat görürəm, burada onluğa çevrilir. Və çıxardı, düz verir. Mən 2-3 dəfə prob elədim, məndə alınmır. Bilirsiniz nə eləyir onu? Manatlığı ayrı düzür, düz üzünə. Düz üzünə, olan deyirəm. Tərs üzünə qoyan varsan, manatlıq, beşlik, onluq, yirmilik və beləliklə çox gözəl bir dənə səliqə ilə düzür, ona görə rahat sayır. Mən deyirəm, arada dua eləyirsən, sən orada nə eləyirsən, düz sayır, rahat sayır. Sonda isə onu deyim ki, mənə dedi ki, adımı çək, adını çəkirəm, inşallah ki, inanmıram sən ona baxacaqsan bu xəsiyyətlə. Yaxşı ki, varsan və yaxşı ki, ətrafımızda belə dostlarımıza. Gəlin dostlarımızı alqışlayaq, yoxsa biz mövzuları ardan taparız. Təşəkkür eləyəm. Səbuhi, bayramı buyur, dostlar. Yeni roli və patek, çünki çəkdi geziyə, çari beni seçəcək. Səbuhi, bayramı. Səbuhiyə də bir qəşən alqışlar gəlsin. Əla, eşq olsun, Səbuhi bayramı. Dostlar, sizə bir dənə qəşən lətifə danışmaq istəyirəm. Bir gün bir dənə it gəlir poçta. Xala baxır itə, deyir, yenə məktub göndəriblər, məktub dalınca gəlmişsən. İt də deyir ki, hav, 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 hav. Xala da deyir ki, bəlkə 10 eləyək, 2 dənə məktub pulsuz. İt belə, ya, onda mənası itər lazım deyil. Və əziz dostlar, beləliklə, bu günlük gəldik, çatdıq stand-up'un sonuna. İnşallah, hər həftənin bazar günü 23.15-də stand-up bakını izləməyi unutmayın. Hələlik!